Sevil xanım, son vaxtlar, daha doğrusu yanvar ayından bu yana, elə dövlət başçısının son çıxışından sonra Avropa İttifaqı ilə Azərbaycan arasında yeni münasibətlər müzakirə mövzusudur və Milli Məclisin parlamenti sədri Estoniyada səfər zamanı bu barədə danışdı. Söhbət hansı sənəddən gedir və sənəddə daha çox nələr nəzərdə tutula bilər? İlk növbədə söyləmək lazımdır ki, Avropa və Azərbaycan, Avropa Birliyi və Azərbaycan arasında həqiqətən də hal-hazırda çox müsbət məcrada münasibətlərin inkişafı dinamikası var. Yəni, əgər biz tarixə qısaca bir ekskurs etsək, təxminən 2016-2017-ci ilə qədər münasibətlərimizdə müəyyən soyuqluq müşahidə olunurdu və bu da Avropa Birliyinin Qarabağ münaqişəsi ilə bağlı mövqeyindəki, belə demək mümkünsə, obyektivliyin olmaması səbəbindən idi və bir sıra başqa məsələlər ətrafında da ümumilikdə tələflər arasında müəyyən razılıqların olmaması, üst-üstə düşməməsi varaqların məsələsi var idi. Amma çox qürur vericidir ki, son illərdə Avropa Birliyi və Azərbaycan münasibətlərində ümumilikdə bu maniyələr aradan qalxıbdır. Azərbaycan üçün çox vacib olan məsələlərdə Avropa Birliyinin mövqeyi obyektivdir, bizim dövlət və milli mövqelərimizə, maraqlarımıza uyğundur və bu bizə sizin adını çəkdiyiniz Avropa Birliyi və Azərbaycan arasında imzalanacaq tərəfdaşlıq müqaviləsinin razılaşmasının belə demək mümkünsə 95%-nin artıq tamamilə başa çatdırılması və onun son mərhələdə olması ilə nəticələnibdir. Azərbaycan parlamentinin spikeri Sahibə xanım Qafarovanın da hazırda Pribaltika da səfəri zamanı səsləndirdiyi bu fikir əlbəttə ki həmin sənədin artıq deməli imzalanmaya hazır bir mərhələyə gətirildiyini göstərir. Biz düşünürük ki Avropa Birliyi və Azərbaycan arasında münasibətlərin bu cür müsbət məcrada inkişafı təbii ki həm Avropa Birliyi ölkələri ilə Azərbaycan arasında münasibətlərin möhkəmlənməsinə, eyni zamanda kifayət qədər nüfuzlu təşkilat olan Avropa Birliyinin Azərbaycanla birlikdə bir sıra istiqamətlərdə əməkdaşlığının da şaxələndirməsinə imkan yaradacaqdır. Söyləmək lazımdır ki, yəni siyasi müstəvidə qazandığı, əldə etdiyimiz bu razılaşmalar, maraqların ümumilikdə üst-üstə düşməsi təbii ki, bizim digər iqtisadi layihələrimizin də irəliyə aparılması üçün tamamilə yaxşı bir zəmin yaradıbdır. Və biz bu mənada elə Avropa Birliyinin bu yaxın keçmişdə Azərbaycanı 2 milyard dolar həcmində, 2 milyarddan da çox, hətta 2,3 milyard dolar həcmində Azərbaycana yardım etməsi ilə bağlı qərarını söyləmək lazımdır. Bəli, zaman zaman biz müəyyən ədalətsiz və qeyri-obyektiv münasibətləri görürük, amma çox müsbət haldır ki, bu cür maniyələr aradan qalxır, ümumilikdə tərəflər arasında anlaşıqlı müzakirələrin aparılması, diyaloqun qurulması son nəticədə münasibətlərimizdə fərqli bir mərhələdə inkişaf elətdirmək üçün imkan yaradır. Və söyləmək lazımdır ki, bugün Avropa Birliyi Azərbaycana Qarabağ münaqişəsinin həllindən sonraki mərhələdə sülhün, dayanıqlı sülhün yaradılması üçün də öz, belə deyək ki, əməkdaşlıq əlini uzadıbdır. Elə fevralın 4-də Azərbaycan prezidenti İlham Əliyev, Fransanın prezidenti Emmanuel Macron, Avropa Şurasının prezidenti Charles Michel və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilmiş video formatdakı görüşdə də məsələlər kifayət qədər geniş müzakirə olunurdu və söyləməliyik ki, digər görüşlərin davamı kimi dəyərləndirə biləcəyimiz bu görüşdə çox obyektiv, mən deyərdim ki, elə Azərbaycanın istəyinə uyğun olaraq, Azərbaycan prezidentinin prinsipal mövqeyinə tam uyğun gələn razılaşmalar əldə olunubdur. Burada artıq biz UNESCO-nun missiyasının Azərbaycana göndərilməsi, eyni zamanda gərginliyin azaldılması istiqamətində addımların atılması, humanitar fəsadların aradan qaldırılması, yəni burada itkin düşmüş şəxslərin taleyinə aydınlıq gətirməsi və s. bu kimi məsələləri qeyd edə bilərik. Biz düşünürük ki, ümumilikdə parlament diplomatiyasında bu istiqamətdə müsbət tövbəsi ola bilər və xanım spikerin Pribaltika ölkələrinə çox uğurlu səfərini əlbəttə ki, bu istiqamətdə yüksək dəyərləndirmək lazımdır. Dövlətimiz tərəfindən aparılan, Azərbaycan prezidenti tərəfindən
tərəfindən aparılan siyasətin məhz parlament müstəvisində davam etdirilməsi və möhkəmləndirilməsi də çox müsbət bir addımdır və Sahiba xanımın elə Estoniyanın paytaxtında səsləndirdiyi o müsbət bir mesaj artıq razılaşmanın sona çatdırılması və imzalanma mərhələsinə qədəm qoyması düşünürəm ki, həm Azərbaycan, həm Avropa Birliyi əməkdaşlığında tamamilə yeni bir səhifəni açacaqdır.